Yarımştatda bizim meyxanamıza, sazımıza necə yüksək dəyər var, necə yüksək şəkildə qiymət var, muğamımıza da yüksək qiymət var. Demək ki, bizim ümumiyyətlə milli dəyərlərimizə, milli folklorumuza, şifahi xalq ədəbiyyatımıza heç bir halda dil uzatmaq liberallıq deyil və bu maarifçilik deyil. Və bizim üstünlüyümüz ondadır ki, biz şifahi xalq ədəbiyyatı ilə yazılı ədəbiyyat yaratmışıq. Yazılı mədəniyyət yaratmışıq. Dövlətçiliyimizi qurmuşuq. Və Şah İsmayıl Xətai nümunəsi bəs eləyir ki, Azərbaycanın şifahi xalq ədəbiyyatından doğan və fəlsəfəmizdən doğan, inancımızdan doğan bir dövlətçilik qurduq. Bu unikal bir hadisədir. Bəlkə də heç bir dövlətin adı sufilər, səfəvilər adlanır. Sufilər sofist sözündən əmələ gəlib, sofiya, filosofiya dediyimiz o sofist adından gəlib. Siz əgər bunları öyrənsəniz, bəlkə də bu şəkildə bu təfəkkür yiyəsi olmazdınız. Çox təəssüflər olsun ki, bu təfəkkürdə məsələlərə yanaşırsınız. Bu cür adamlar görür bu cəmiyyətdə yaxşı yaşamağın, rahat yaşamağın, maddi cəhətdən təminatlı yaşamağın yolu savadsızlıqdır. Çünki cəmiyyətdə savadsızlığa geniş imkanlar var. Potensialı ondan ibarətdir. Yəni, mənim əlimdə bu imkanlar ola ola, ay cəmiyyət, ay cəmaat, mən bunu eləmirəm. Ama istəyirəm siz küçədə kitab satıram. Mən küçədə kitab satıram. Yəni, utanmaq hissini özümdə saxlamışam, bir abır həya hissini özümdə saxlamışam. Mən çox gülməli bir fikirlər eşitdim. Həqiqətən biraz gülməyim gəldi. Yəni sözündən belə çıxır ki, maarifçilik hansısa şəraitdə yaşamaq, hansısa mühitdə yaşamaq. Sual verirəm. Həsən bəy Zərdabiyə nə qədər danışlar yazardılar? Üzeyir Hacıbəyovə nə qədər danış yazardılar? Məyər onlar öz yolundan döndülərmi? Onlar cəmiyyətdə olan qınaqdan qorxdular mı? Siz cəmiyyətdən qınaqdan qorxmağından danışırsınız. Necə maarifçi adam sayıla bilərsiniz? Harda satmağınızdan asılı deyil. Siz nə qoyduğunuz, hansı ədəbi irs qoyduğunuz mənim üçün maraqlıdır. Hansı ədəbi irs qoymusunuz? Azərbaycanın mədəniyyətini, Azərbaycanın şifahi xalq ədəbiyyatının milli təfəkkürü, milli şüuru siz sıradan çıxarmaq üzərində bir liberallıq yaratmaq istəyirsiniz. Və bütün liberallar Azərbaycanda onu yaradırlar. Sizin onlardan nə fərqiniz olduğunda? Ona görə də mən bu cür pesimizmin insanlara yeridilməsinin tərəfdarı deyiləm və bu çıxışınıza bir pesimizm ruhu var. Maarifçi insan hər cür məhrumiyyətləri yaşamalıdır. Nəsimi edam edilərək və Nəsimi hər cür məhrumiyyətlərlə öz ölkəsini tərk elədi. O da mı şikayətlənməli idi? Siz nədənsə Mirzə Fətəli Axundovun, Mirzə Cəlilin, Mirzə Ələkbər Sabirin yaşadığı taleyi yaşamamışsınız kimi bir onların belə deyək də onların yolçusu, onların davamçısı kimi özünüzü cəmiyyətə təqdim edirsiniz. Amma onlar qədər fədailik eləyə bilmirsiniz. Məsələnin də kökü budur. Və gileylənmək, şikayətlənmək yalnız bilirsiniz kimlərə? Uğursuzluq yaşayan, uğursuzluq bir fəaliyyət göstərən, səbəblərə sığınan insanlar bunu deyə bilər. Mən burada bu fikirlərdə sanki bu mahiyyət sezdim. Sən mi deyirəm? Bu Azərbaycanın məsələn üçün heç bir məmurlardan heç kim öz balasının gələcəyini Azərbaycanda görmür. Çünki elə bir buranı minalayıblar, vaxt qoyublar ki, buranın vaxtı partlayacaq bu ülkə. Hə, ona görə də hamısı ancaq onların gələcəyini ancaq xaricdə bağlayırlar. Xaricdə bağlayırlar. Təbii ki, mən çox istəyərəm ki, mənim övladlarım yaxşı təhsil alsınlar və onlar ən birinci növbədə mənim ata kimi arzum onların təhsili ilə bağlı. Məsələn, sən cəmiyyət qarşısında bir dənə məsuliyyətin. Bu çıxışda da müəyyən dərəcədə sezə bilərik ki, ümumiyyətlə maarifçilik, maarifçilərə çox yüksək səviyyədə dəyər vermədi. Sanki aşağıladı onun insanları. Xüsusilə Realno məktəbi yaradan, xüsusilə universitet yaradan Azərbaycan xalqı
xüsusilə mədrəsələrdə təhsil almış Seyid Əzim Şirvanini və Mirzə Ələkbər Sabiri, Mirzə Cəlili və o cümlədən Üzeyir Həcibəyovumuzu, Ömər Faiq Neymənzadəmizi, Abdullah Şaiqimizi və Hacı Zeynəddin Tağıyevi, Musa Nağıyevi, Murça Muxtarovu kimi ziyalılarımızı aşağıladı bu. Bu çıxışda mən bunu sezdim. Məyər onlar Azərbaycan mühitində, Azərbaycan şəraitində Azərbaycana müəyyən yüksək təhsil vermədilərmi? Azərbaycanda hətta rus dilli məktəbləri belə yaradaraq ana dilimizdə təhsil alma imkanları yaratmadılarmı? Siz necə bu tarixi şəraiti, 100 illik tarixi müstəmləkə şəraitində belə insanlarda təhsilə yönəlik əkinçilik qəzetini, fəaliyyətini Azərbaycanda olan füyüzatçılığı necə unuda bilərsiniz? Və görünür ki, sizin marifçiliyiniz yalnız və yalnız sovet təfəkküründə yetişən oliqarxlarla məhdudlaşır. Və onlar ona görə xaricə təhsil almağa yönəldirlər ki, onlar Azərbaycanın milli şuurunu, Azərbaycanın milli dəyərlərini, milli təfəkkürünü sıradan çıxarmaq üçün. Onları ora göndərirlər ki, Azərbaycanda o insanlar məhv edilsin. Tamamilə bu Azərbaycanın milli şuuruna uyğun deyil. Mən qətiyyən heç bir zaman razılaşmaram ki, Azərbaycan xalqı xarici ölkədə təhsil alıb məhz qərb təfəkküründə, qərb mədəniyyətinin etkisi altında, yad bir dəyərlər adı altında və yaxud da şərqi ölkələrinə, İslam ölkələrinə yönəldib, Bağdatda digər universitetlərdə, İslam mədrəsələrində təhsil alıb, qərb mədəniyyətinin, şərq mədəniyyətinin təsiri altında olsun və Azərbaycanda semit baskısı altında insanlar yetişdirilsin. Bugün gəncləri bax, bu cür vəziyyətə gətirmişsiniz. Mən bir Azərbaycan gənci olaraq bunun hər zaman əleyhinə olmuşam və bunun əleyhində olacam. Və Azərbaycana yeridilən qərb və şərq təmayüllü təfəkkür, təhsil sistemi Azərbaycana lazım deyil. Azərbaycana milli şuuru, milli dəyərlər gətirən təhsil sistemi gərəklidir. Bu nə zamansa Azərbaycanda 60% gənc nəsil dominantlıq edəndən sonra mən inanıram ki, bu olacaq. Mənim dediyim sözə gülürlər ki, deyir, ləzzət elədi. Yazmışdım ki, yapçılar öz aralarında düz danışan adama müxalifətçi kimi baxırlar. Bu barədə təbii ki, mən hesab eləyəm ki, Azərbaycanda siyasi müxalifət olmalıdır. Azərbaycanda 1995-ci ildə qəbul olunmuş konstitusiya əsasında Azərbaycanda parlamentarizm möhkənləndi və Azərbaycanda çox partiyalı bir siyasi sistem yarandı. Əlbəttə ki, Azərbaycanda Yeni Azərbaycan Partiyasının tənqid edən, Yeni Azərbaycan Partiyası üzvü olmuş hər bir üzv tənqid edə bilər, həqiqəti deyə bilər və buna görə də hər hansı bir şəkildə onları müxalifətçi adlandırmaq ən böyük savadsızlıqdır və ən böyük nadanlıqdır. Və ola bilər ki, Yeni Azərbaycan Partiyasının rəhbərliyində keçmiş SSRİ nəslinin təmsilçiləri var. Ona görə də onlar hələ də SSRİ təfəkküründə qalıblar. Onlar elə fikirləşirlər ki, hər hansı bir şəkildə həqiqəti yalnız onlar özləri deyə bilərlər. Bu yanlışdır və bu yanlış təfəkkürdür, yanlış baxışdır. Mən inanıram ki, Yeni Azərbaycan Partiyası rəhbərliyində gənclər təmsil edəndən sonra inanıram ki, Azərbaycanda təfəkkür dəyişikliyi, məsələlərə baxış dəyişəcək. Siyasi peşəkarlıq, demokratik baxışlar mütləq möhkənlənəcək və çox sevindirici aldı ki, Səs qəzetində siyasi pluralizm yavaş-yavaş möhkənlənmiş olur. Düzdür, bunu Asif Ata anarxiyanın xoru kimi qiymətləndirir. Təbii ki, anarxiya əsasında müəyyən dərəcədə siyasi mədəniyyət formalaşa bilər. Özünə bəraət qazandırmaq haqqı da var da. Deyə qədər ki, mən ömrümün 15 ilini siyasi mübarizəyə həsr elədim. Həqiqi siyasi mübarizə apardım, düzdür. Baxdım ki, ömür gedir. Ailə, uşaq, repressiyalar, həbs olunuram. Qəzetimi əlimdən alırlar, nə inirlər. Arxamda da xalq yox, adam yox. Mən niyə bu insanların uğrunda öz haqqını, hüququnu bilməyən, müti, öz haqqını, hüququnu dilə gətirə bilməyən adamların uğrunda mən niyə həyatımı məhv eləməliyəm? Niyə də? Eyni zamanda İlqar Məmmədov. Getdi sənin üçün həqiqi bir siyasi mübarizə aparan bir adam oldu da 6 il türmədə ömrün 6 ilini belə verdi. Baxdı ki, siz də qımıldanmırsınız. Getdi danışıqlara, diyaloglara, dedi ki, birincisi, mən bu məsələyə aydınlıq gətirim.
biraz öncə də qeyd elədim ki, 1995-ci ildə rəsmi olaraq Azərbaycanda Azərbaycan Respublikasının konstitusiyası əsasında çox partiyalı siyasi sistem yarandı və hər halda hər hansı bir siyasi partiyanın vəzifəsi Azərbaycanda seçkilərdə iştirak eləmək və seçkilərdə qalib gəlməkdir. Əgər real partiyası seçkilərdə iştirak edib qalib gəlibsə, onların siyasi nailiyyətidir və siyasi peşəkarlığıdır. Hər halda bu dialoq kimi qələmə vermək ən azından siyasi savadsızlıqdır. Çünki parlamentdə təmsil edən istənilən siyasi partiyanın vəzifəsi siyasi debatları təşkil eləmək, siyasi debatlarda iştirak eləmək. Biz 1918-ci ildə çox partiyalı bir siyasi sistem olan parlamentar cumhuriyyət, demokratik bir cumhuriyyət yaratdıq. Dekabr ayının 7-sində Azərbaycanda parlamentimiz təsis edildi. Niyə belə tarixi şuurunuz yoxdur? Niyə tariximizi bilmirsiniz? Ay, ey kəramət, eseri törtöküntüləri. Siz tariximizi bilmədiyiniz üçün bu cür siyasi eseri dövrünün reallıqları nədir? Çünki eseri dövründə parlamentarizm yox idi. Və Ali Sovet var idi, onlar yalnız eseri Ali Katibinin tapşırıqları ilə və yaxud da KGB-nin hər hansı bir təlimatları ilə hərəkət edirlər. Nə qədər biz eseri nəslinin, eseri dövrünün reallıqları ilə siyasi proseslərə baxacaq? Mən real partiyasının potensialını, siyasi partiya olaraq Respublikaçı alternativ partiyanın vaxtı ilə sıravi üzvü olmuşam və orada siyasi debatlarda, siyasi məktəblərdə iştirak eləmişəm. Çünki Azərbaycanda pluralizmin doğulması, oluşumu, gelişimi mütləq şəkildə Azərbaycan parlamentində təmsil olmalıydı. Nə vaxta qədər eseri nəslinin, müstəqilliyimizin əleyhinə səs verən deputatlar parlamentimizdə təmsil olmalıydı. Və bu, Əbülfəz Elçi bəy hakimiyyəti dövründən qalan mirasdır. Azərbaycanda demokratik bir cəmiyyətin qurulması prosesində Əbülfəz Elçi bəyin rolunu heç kəs danmır. Ancaq Azərbaycanda parlamentarizm ənənəsini